Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Bu rayon sakini Şakir Balamətovdur. Şöbə əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində onun yaşadığı evdən 685 qram narkotik vasitə hesab edilən heroin aşkar edilərək götürülüb. Dindirilmə zamanı Şakir Balamətov narkotik vasitənin ona məxsus olduğunu və rayon ərazisində satışını həyata keçirdiyini etiraf edib. Küçədə dayandığım zaman polis əməkdaşları yaxınlaşdı evin qabağında mənə ki, yəni sizin evdə axtarış keçirilməlidir, yəni bəzi məlumatlara görə siz narkotik saxlayırsınız. Və axtarış zamanı aşkar olundu, oğluna narkotik şübhəli təqdim etdilər. Bəli, mənim olub o narkotik, mən onu istifadə eləmişəm. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.